Hello dear students, bugünkü videoda mən sizə 30 yanvarda keçirilmiş sınav imtihanında olan sualların izahını verəcəm. Gəlin birinci sualdan. Where is Egypt? Yəni Misir haradadır? Düzgün cavab D variantı Afrika. Əziz şagirdlər, bu sualın cavabı 6-cı sinif ingilis dili kitabındakı mətnlərin daxilində var. İkinci suala baxırıq. Baku is the boşluq verilib of Azərbaycan. Bu da sözlərin mənasını bilməliyik. Flag, bayraq, capital, paytaxt, emblem, rəms, country, ölkə, people, millət, cəmaat deməkdir. Burada düzgün cavab B variant olur. Baku is the capital of Azərbaycan. Bakı Azərbaycanın paytaxtıdır. Üçüncü sual. Choose the correct translation. Düzgün tərcüməni seçin. Ərazi, territory deməkdir. Düzgün cavab C variantı. Dördüncü sual. Find the synonym of the following word. Aşağıdakı sözün sinonimini tapın. Film, kino, film deməkdir. Yəni, hər birimiz bilirik. Bunun da sinonimi movie-dir. Düzgün cavab Y variantı. Beşinci sual. Find the half of the sentence. Cümlənin yarısını tapın. Cümlənin yarısını tapmamışdan əvvəl bizə verilən cümlənin tərcüməsini bilməliyik. Kate loves traveling. Kate səyahət etməyi sevir. Buna uyğun cavab C variantındakı She's going to visit the UK cümləsidir. Tərcümə edək. O, Birləşmiş Krallıqlara getməyə hazırlaşır, səyahət etməyə hazırlaşır. 6-cı sual. Find the word that makes the sound. The səsi verən sözü tapın. Sözləri tələffüz edək. Exciting, celebrate, news, present, mistake. Burada düzgün cavab D variantıdır. Present. Burada z səsi var. 7-ci sual. Translation. Düzgün tərcüməni seçin. Mistake səhv deməkdir. Düzgün cavab A variantı. 8-ci sual. Choose the correct proposition. Düzgün söz önünü seçin. He switched the TV on olmalıdır. Düzgün cavab C variantı. Amma A variantındakı of deyil. Həmin of-da bir dənə də F var. 9-cu sual. Choose the correct word. Düzgün sözü seçin. He used the remote control to change the channel olmalıdır. Düzgün cavab A variantı. Channel kanal deməkdir. 10-cu sual. Choose the correct translation. Düzgün tərcüməni seçin. Beyin, brain deməkdir. Düzgün cavab B variantı. Castle qala, read oxumaq, channel kanal, television, televiziya deməkdir. Bir də bu sözü belə yadda saxlamaq olar. Beyin, brain, tələffüzlər bir-birinə oxşuyur. 11-ci sual. Find the half of the proverb. Atalar sözünün yarısını tapın. Əziz şagirdlərimiz, ingilis dili kitabında, 6-cı sinif ingilis dili kitabında atalar sözü, müəyyən atalar sözü verilmişdi. Onları öyrənərək həmin testlərə uyğunlaşdırılmış cavabları tapa bilərsiniz. Baxaq indi. There is no place like home olmalıdır. Düzgün cavab D variantı. Yəni, atalar sözü tam olaraq belədir. Yəni, ev kimi bir yer yoxdur. 12-ci sual. Choose a correct variant. Düzgün variantı seçin. Burada baxırıq ikinci tərəfdə D verilib. Əvvəlcə bu qaydanı deyim. Üstünlük dərəcəsində olan sifətlər D artıqlığından işlədilir. Burada görürsünüz, ikinci tərəfdə bütün sifətlər üstünlük dərəcəsindədir. Və yenə də cümlənin mənasına baxmalıyıq. Burada will verib, kömək edib. Yəni, çaxdır bu. Britaniyadakı çax Londonun gözü adlanır. Və buna uyğun tapa bilərik. London Eye is the biggest wheel in Britain. Yəni, Britaniyada Londonun gözü ən böyük çaxdır. Yəni, bunu tərcümə etməklə tapmaq olar. 13-cü sual. Find the proper noun. Xüsusi ismi tapın. Bu həm maraqlı sualdır, həm də biraz sizin üçün asan və yaxud da çaşdırıcı ola bilər. Necə? Bütün sözlər böyük hərflərlə başlayıb, lakin burada sözlərin mənasına diqqət yetirmək lazımdır. Burada bəzilərini queen də götürə bilərsiniz. Kraliça deməkdir. Amma yer üzündə nə qədər kraliça var. Ona görə də bu ümumi isim sayılır. Bizdə xüsusi isim Y variantındakı London sözüdür. Ona görə də düzgün cavab elə Y variantıdır. 14-cü sual. What is it? Bu nədir? Bu tacdır. Tac crown deməkdir. Düzgün cavab B variantı. 15-ci sual.
Complex a sentence using reflexive pronoun. Qayıdış əvəzindən istifadə etməklə cümləni tamamlayın. Əziz şagirdlər, cümlədəki şəxs əvəzliyinə diqqət getiririk. Əvvəlcə, burada they var, yəni onlar. Bunun qayıdış əvəzliyi olacaq themselves. Düzgün cavab D variantı. Bu qədər əziz şagirdlərimiz. Sualların izahı burada yekunlaşdı. Növbəti sınaq imtahanlarında sizə uğurlar. See you later.